Azərsu Açıq Səhmdar Cəmiyyəti Neftçala rayonunun içməli sudan əziyyət çəkən kənd və qəsəbələrində yeni layihənin icrasına başlayır və layihə 12 yaşayış məntəqəsini əhatə edir. İndiyədək bu yaşayış məntəqələrinin içməli su təchizatı modul tipli su təmizləyici qurğular əsasında aparılırdı. Qlobal iqlim dəyişikliyi nəticəsində kür sayında suyun azalması və Xəzər dənizi suyunun çay istiqamətində axması səbəbindən ilin isti dövrlərində həmin qurğuları xam su ilə təmin etmək mümkün olmur. Yeni layihəyə əsasən rayonun 5 kəndini isməli su ilə təmin etmək məqsədi ilə 450 mm diametrli polietilen borularla 11 kilometr uzunluğunda magistral su kəmərinin tikintisi nəzərdə tutulub. Eyni zamanda yeni çəkiləcək magistraldan kəndlərdəki modul tipli təmizləyici qurğulara qədər 6 kilometr uzunluğunda paylayıcı su xətləri çəkiləcək. Yaradılacaq yeni infrastruktur ötən list istismara verilmiş Şirvan Moğan qrup su kəmərindən Neftçala şəhərinə çəkilmiş magistraldan təmin olunacaq. Mirqurbanlı və Həsənova kəndlərinin həmçinin Qoltuq məhəlləsinin su təchizatı Neftçala şəhərinin şəbəkəsinə aparılacaq. Bu məqsədlə şəhərin şəbəkəsindən həmin kəndlərə 5.7 kilometr uzunluğunda yeni xətlər inşa olunacaq. Şirvan Moğan qurupsu kəmərindən Nəfsəliləyə çəkilmiş magistral kəmərin marşrutu boy yerləşən Uzunbabalı, Mirzə Qurbanlı, Tatar məhəllə və Abaslı kəndlərinə isə içməli su birbaşa magistraldan veriləcək. Bu kəndlərdəki modul tipli təmizləyici qurğuların təmiz su anbarına qədər ümumilikdə 3.8 kilometr uzunluğunda yeni xətlər çəkiləcək. 7 yaşayış məntəqəsində tikinti quraşdırma işlərinin 45 günə, digər 5 yaşayış məntəqəsində isə 75 günə başa çatdırılması planlaşdırılır. Layihə üzrə nəzarət olunan işlər yerinə yetirildikdən sonra 12 yaşayış məntəqəsinin 20 minə qədər sakini daimi və keyfiyyətli içməli su ilə təmin olunacaq. Layihə üzrə olmayan digər kənd və qəsəbələrdə isə əhali maşınlarla daşınan su ilə təmin olunacaq. Bu məqsədlə maşınlarla daşınan su həmin kənddəki mövcud modullu təmizləyici qurğuların tam biz su çənlərinə boşaldılacaq və buradan ümü istifadə üçün quraşdırılmış bulaqlara ötürüləcək. Qeyd edək ki, son illər müşahidə olunan qlobal iqlim dəyişmələri nəticəsində Kür çayında suyun səviyyəsinin azalması Neftçala şəhəri, həmçinin rayonun 38 kənd və qəsəbəsinin isməli su təchizatında ciddi çətinliklər yaradıb. Yaranmış problemin aradan qaldırılması məqsədi ilə Azərsu Açık Səhmdar Cəmiyyəti tərəfindən Şirvan-Muğan qrupsu kəmərindən Neftçala rayonuna 2 magistral su kəmərinin tikinti layihələndirilib. Bu kəmərlərdən biri Nəftçala şəhərinin, digəri isə rayonun kənd və qəsəbələrinin su təminatı üçün nəzərdə tutulub.